Telman Seyfullayev məhkəməsi baş tutdu, onlayn rejimdə baxıldı. Telman Seyfullayev bağlı seçim şəxs qətim kəm tədbirinin ləv olunması barədə apeliyyat şikayet vermişdi. Apeliyyatçı şikayetini müdafiə elədi. Bildirdim ki, Telman Seyfullayev ümumiyyətlə hadisə yerində olmuşdu. Bununla bağlı hər hansı bir möhtəbər iş üçün mühüm əhəmiyyət kəsb edən ilkin sübut yoxdur. Və ona görə də seçilmiş həbs qətim kəm tədbirini əsasız sayıb. Bundan başqa cinayət prosesual məcəllənin 155-ci maddənin 5 hallarını məhkəmədə sadaladım ki, nəyə görə onun barəsində həbs qətim kəm tədbirini seçilməsinə zərurət yoxdur. Çünki şəxsin daimi yaşayış yeri var. Bundan sonra qaçıb istintaq orqanından gizlənmək belə deyək də imkanları da yoxdur. O könüllü olaraq istintaq orqanından çağırıldığı halda gəlməyə imkanları var. Bundan başqa gələcəkdə məhkəmə hökmünün icrasında maneçilik törədən bir hallar da yoxdur və təbii ki, məhkəmə sübutlarının hər hansı bir müdaxiləsi və şahidlərinə təsir göstərmə imkanları da yoxdur. Lakin məhkəmə hesab elədi ki, şəxs barəsində həbs qəti imkan tədbirinin seçilməsi əsaslı olmuşdur və bununla bağlı yekun olaraq Bakı Apellyasiya Məhkəməsi, birinci instansiya məhkəməsinin qərarını qəbul etdi. Onlayn qoşuldu mu özü, danışdı? Bəli, onlayn danışdı, bildirdi ki, 10 gündür paltarını dəyişmir, telefon danışıqları imkanı məhrumdur. Bu barədə biz istintaq orqanına rəsmi qayda müraciət edirik. Fiziki işgəncələrlə bağlı bir söz demədir? İşgəncə və ondan hansısa bir təzirin göstərilməsi barəsində hər hansı bir fikir söyləmədi. Birinci instansiya məhkəməsində də bu barədə bildirib ki, onunla çox normal səviyyədə istintaq orqanı münasibət saxlayıbdı, yəni ünsiyyət saxlayıbdı və ona hər hansı bir təzir göstərilmədi. Bildiyimiz kimi onun yoldaşı ağır xəstədir. Bununla bağlı rəsadət oldu. Yoldaşının ağır xəstə olması barəsində bəli, onu şəxsiyyətin səciyyələndirən hallar kimi biz həm yoldaşının xəstə olması, onkoloji xəstə olması, onunla yanaşı sağ ayağın amputasiya olduğunu və ona başqa bir şəxsin köməyinə ehtiyacı olması barəsində fikirlərini səsləndirdik. Eyni zamanda Rəvan Seyfullayevin Amerikada, Birləşmiş Ştatlarda Vaşinqtonda kongresin qarşısında çıxış edərək Azərbaycanın mənafeyini qorunması, ondan sonra bir çox tələblər, Qarabağda baş verən hadisələri və Qarabağ Azərbaycanın da şüarı altında çıxışları. Bundan sonra onun Ermənistan səfirliyinin qarşısında keçirilən dinç aksiyada iştirakı və bir çox onun ictimai fəal həyatında, Azərbaycanın ictimai fəal həyatında Vaşinqtonda təmsil etdiyini və onların belə deyək də gənc nəslin bir müstəqil fikrin orada səsləndirən bir şəxs olduğunu qeyd elədik. Bütün bu halları bizim məhkəmənin diqqətini çatdırmış. Növbəti addımlar nə olacaq? Növbəti addımlar yəqin ki, şəraitin belə deyək də bir müddətdən sonra biz ev tutanına buraxılması, yəni təqsirləndirən şəxsin həbs qəti imkan tədbiri, alternativ qəti imkan tədbirinin seçilməsi, ev tutaqlığının qəti imkan tədbirinin önündə seçilməsinin barəsində vəsadət qaldıracaq.